Dövlət İmtahan Mərkəzi bu gün canlı yayımda 2-ci və 3-cü ixtisas qrupu üzrə ixtisas seçimi edən abiturientləri maraqlandıran suallara cavablandırıb. Mərkəzin direktorlar şurasının sədri Məlikə Abbaszadə qruplarda ümumi plan yerləri və toplanan bala uyğun ixtisas seçiminin düzgün aparılması barədə danışıb. Qeyd edib ki, 3-cü qrupa nisbətən 2-ci qrupda müsabiqə vəziyyəti elə də yüksək deyil və hər bir şəxs seçimini öz nəticələrinə uyğun olaraq düzgün aparsa, istədiyi ali məktəbə qəbul ola bilər. Məlikə Abbaszadə həmçinin balı aşağı olan abituriyentlərə də tövsiyələr verib. 2-ci qrupda 150 baldan ə, yuxarı nəticə göstərənlərə bir neçə ixtisaslar üzrə marketinq, biznesin idarə edilməsi, turizm beləciliyi və turizm işinin təşkili üzrə yerlərə abiturientlər sənəd verə bilərlər. Onlar 200 bal yox, 150 baldan yuxarı nəticə göstərən abiturientlər ola bilər. Belə yerlərin sayı 2-ci qrupda 4760-dır. O da vurğulanıb ki, bu il 2-ci ixtisas qrupu üzrə 500 baldan yuxarı nəticə göstərənlər istədiyi və 1-ci yazdığı ali məktəblərə qəbul ola biləcək. Çünki 500-dən yuxarı nəticə göstərənlərin sayı cəmi 757 nəfərdir bildirilib ki, ikinci qrupda ümumi plan yerləri müsabiqəyə buraxılan şəxslərin sayından daha çoxdur. 1-ci qrupda da dövlət sifarişli yerlərin sayı 4325-dir. Dövlət sifarişli yerlərə bizim qrafikdə görürük ki, 300 baldan yuxarı nəticə göstərən 4126 nəfər varsa, demək 290 baldan da yuxarı nəticə göstərən insanların dövlət sifarişli yerlərdə ödənişsiz təhsil almaq imkanı olacaqdır. Bu aittir 2-ci qrupa. Hər bir ixtisas seçimi üzrə müxtəlif keçid ballarının olduğunu söyləyən DİM sədri abituriyentlərin bu şərtləri çox vaxt səhv saldıqlarını deyib. Məlikə Abbasadə həmçinin qeyd edib ki, ötən illə müqayisədə bu il 3-cü ixtisas qrupu üzrə dövlət sifarişli 328 yer azaldılıb. O da vurğulanıb ki, 3-cü ixtisas qrupu üzrə 150 baldan yuxarı nəticə toplamış abituriyentlər bir sıra ixtisasları seçə bilərlər. 3-cü qrupda müxtəlif ixtisaslar var ki, onlar da 200 baldan yuxarı, 150 baldan yuxarı nəticə göstərən şəxslər də müsabiqədə iştirak edə bilərlər. Muzey, arxiv işi və ə, abidələrin qorunması, ə, sosial iş, regionşünaslıq regionlar üzrə. Bu ixtisaslar üzrə ümumi plan yerlərinin sayı 2895-dir. Bu il bütün qruplar üzrə 1612 ixtisas təqdim olunub. Plan yerlərinin sayı isə 55907-dir. Salatın Pirmuradov, Övçən Əliyasov, Az TV xəbər.